Düzü, biz de tələb elədik ki, bunun nəyini araşdırsın? Faktik ki, əlimizdə faktlar da var ki, araşdırma necə deyirlər ki, mənasız bir mənasızlıq verir. Araşdıranlardan heç bir yanlış cavab almırıq. Ancaq bizə bir dənə vərəsəli hüquq kağızını verirlər əlimizə ki, Allah, bu vərəsəli hüququnu almışsan. Axı, bu kağızı almaq hüququm var. Almışam, yoxdur. Mən özümdə olan faktiki sənədləri təqdim elədim. Baxdılar sənədlərə, dedi ki, təzəldənə bunu araşdıracaq, sizə cavab verəcək. Bundan əlavə, ayın 29-u Vətənimə rayonuma qayıdırdım. Avtobusdakı 25 nəfər də bunun şahididir. Gizli zəng gəldi mənə. Gizli zəng gəldi, açdım telefonumu. Alo, alo cavab vermir. Orada qazilər üçün öz aralarında danışır. Deyir, kimdir? Deyir, Allah yerə səlməcək. Deyir, onu rədd el üstündən xat çək. Bunun mən qulağımdan şahid etdi. 25 nəfər də şahiddir bunu avtobusdakı. Buradan ananı, buradakı naləsini hamı gördü. O ana yolda pis oldu. Xəstələndi. Təzyiqi 240-ın 140-a qalxdı. 140 ürəyin də təzyiqi nə deməkdir? Qəbələdən biz xahiş elədik. Qəbələyə girəndə təcili yardıma, təcili yardım bizim qabağımıza gəldi. Ananın ailə üçün ona köməklik göstərdi. Biz hansı yerə dərdimizi deyək, kimə deyək bilmirik. Möhtərəm prezidentimizdən xahiş edirik ki, bizi dərdimizə özü başlasın şərik olmağa. Bizim qayğımıza özü qalsın, bizi məmurların əlinə salmasın. Daha biz yorulmuşuq, taqətimiz yoxdur. Hər yerdən cavab var, sizin ümumiyyətlə qane etmədi. Bu cavablar bizi qane etmədi. Qane etmədi, biz də necə deyirlər, qəbul etmədik bu cavabları. Araşdırırıq. Mən 22 ildir bu cavabları bunlardan eşidirəm, araşdırırıq. 22 ildir mən yazıram, müraciət edirəm orqanlara, hara gedirəm, hamısını araşdırırıq. Araşdırırıqca məktub gəlir, araşdırma üçün dəqiq məlumat mənə verilmir. Daha biz mən hara getməliyim, kimə verim? Xarici dövlətə müraciət edirəm, mən ona heç vaxt vətənimi basıb müraciət etmərəm. Deyir ki, belə bir nə var? Yox, vətən sağ olsun. Vətən sağ olsun, əlbəttə ki, xalqımız sağ olsun. Mən azərbaycanlıyam, mən azəri qızıyam. Mən vətənimi, torpağımı satmaram. Sizə kimsə təzyiq eləyib, açıqlamalar verdirdiniz? Açıqlama budur, bax, mənə təzyiq budur ki, bunda neçənci dəfədir gizli zənglə mənə zəng gəlir. Zəng gəlir, danışmırlar, dinləyirlər, söndürürlər, qalıram belə. Deyirəm ki, Əla deyirəm ki, özü dinləyir, deyirəm sən kimsən, açıq zənglə zəng eləmə. Mən sənə heç nə eləməyəcəm, açıq zəng eləmənə görüm nə demək istəyəm, məqsədini bildir. Valla heç nə demirlər, qulaq asırlar, söndürürlər, qulaq asırlar, söndürürlər. Haqı, ancaq o günlərim bunun şahidi oldum ki, dedi ki, heç mən qulaq asırım, onlar məni eşitmir, mən onları dinləyirəm. Deyir ki, üstündən xətçik rədd olsun. Bu nə deməkdir, bu şəhidin anasının, şəhidin təqqiridir, təqqir olunuruq biz. Möhtərəm prezidentimiz baxsın, bizə yazığı gəlsin bizə ki, bizi təqqir eləyirlər məmurlar. Səlməz xala, gecə dəfə siz bura gələndə hamıza deyildi ki, ayın biri Fuad Ələşirov sizi qəbul edəcək və komissiya olacaq. Bax, bu günləri konkret kim vardı və sən nə deyildi? Fuad Ələşirov bizi qəbul eləmədi, köməkçi seçəyəm bəy bizi qəbul elədi. O da həmin şey ki, araşdırırıq. Araşdırıb bizə cavab verəcək. Ancaq yeganə cavabımız bizim odur ki, araşdırıb cavab verəcək. Konkret, dəqiq bir cavab bizə verilmir. Sizə deyildi ki, belə bir şeylər oldu ki, bura gəlməyin və yaxud yığışmayın. Yox, demədilər. Dedilər ki, sizin haqqınızdır. Heç onu bizə demədilər, qadağa da qoymadılar. Yalan danışmaq düzü insanın cəhətdən bizə yaraşmır. Dedilər ki, haqqınızdır, hüququmuzu, haqqınızı tələb edin.